Bismillahirrahmanirrahim. Elhamdülillah Rabbil Alemin. Vessalatu vesselamu ala Resulillahil Emin. Habibi ilahina ve tabibi nüfusina Ebil Gasim el Mustafa Muhammed. وعلى أهل بيته الطيبين الطاهرين المعصومين المكرمين سيما الحجة بقية الله في الأراضين روحي وأرواح العالمين لتراب مقدمه الفداء ولعنة الله على أعدائهم أجمعين من الآن إلى قيام يوم الدين أعوذ بالله من الشيطان الرجيم رب اشرح لي صدري ويسر لي أمري وَحْلُ الْعُقْدَةً مِنْ لِسَانِي يَفْقَهُ قَوْلِي. Keçən həftə qeyd elədi ki, gələn həftədən yeni mövzu barədə danışacaq. Mən çox tərəddüd elədim, çox düşündüm, fikirləşdim ki, hansı mövzu barədə danışaq. Bir neçə mövzu, hətta 3-4 mövzu nəzərdən keçirdim ki, danışmağa başlayaq o mövzuda. Amma nəzərə alaraq ki, Rəcəb ayı daxil olur, sonra Şaban ayı və mübarək Ramazan ayı gəlir, bu 3 aylığa daxil oluruq. Düşündüm ki, elə bu 3 ay ərzində, 3 ay deyəndə ki, Rəcəb ayı, Şaban ayı və Ramazan ayının bir neçə cüməsində bu ayların mahiyyətinə uyğun bir mövzu haqqında söhbət eləyək. Sonra da inşallah baxarıq hansı istiqamətdə mövzularımızı davam etdirək. Özünü tərbiyə haqqında danışmaq istəyirəm. İnsanın özünü tərbiyə eləməsi, onun qısa yolları bir neçə cümə ərzində bu barədə danışmaq istəyirəm. Ramazan ayı təqva ayıdır, Rəcəb Şaban ayı da bu aya müqəddimədir və insan bu aylarda özünü tərbiyə edir. Bilirsiniz, cismin sağlamlığı ilə ruhun sağlamlığı arasında bir əsas fərq var. O fərq nədən ibarətdir? Biz hansısa xəstəlikdən müalicə olunan zaman dərman qəbul edirik. Bizə məsələn 5 dənə, 6 dənə, 3 dənə, 2 dənə dərman yazılır. Biz hansı dərmanın hansı təsiri göstərməsini bilməsək də, o dərmanları qəbul edirik, o dərmanlar öz təsirini göstərir. Vacib deyil biz bilək ki, bu tabletka nə üçündür? Digəri nə üçündür, hansı təsiri göstərir bizim sağlamlığımıza. Ehtiyac yoxdur bunu bilməyə. Hətta bəzən bəzi həkimlər var ki, soruşsaq, əsəbləşər də ki, yazdım, çıx get, qəbul elə, mən vaxtımı alma. Ki, bu dərman nədir, bunun təsiri nədir? O deyər ki, mən həkiməm yazmışam, getsən, qəbul elə və sağalacaqsan. Amma mənəvi, dini məsələlərdə vəziyyət fərqlidir. İndi ola bilər ki, bəzən bəzi ruhanilərin də xoşu gəlsin ki, sual verməyən adamlar çox olsun, sakit adamlar, elə nə desin, desin, baş üstə geçsin, eləsin. Bu düz iş deyil. İnsanlar sual verməli, soruşmalı, sən izah eləməlisən və bu adam ki, sual verməyən müridlər xoş deyir ki, elə başına yerləsin, geçsin, əməlləsin. Bu səhv yoldur din xadimi üçün. Biz birinə desək ki, məsələn, oruc təqva üçündür, o da başına aşağı salıb geçsə, oruc tutmağa, öz-özümüzə deyərik ki, bu niyə çıxdı, getdi? Bəs neynəsin, dedin, oruc təqva yaradır, getdi oruc tutmağa. Biz deyərik, yox, gəlsin, gələk danışaq ki, təqva necə yaradır, orucun təqva ilə nə əlaqəsi var? Bu mexanizmləri bilsə, bildiyinin
təsiri bu olacaq ki, elədiyi əməl daha çox təsir edəcək ona. Bilmədən elədiyindən daha çox təsirini biləndən sonra təsiri də artır. Dimdiyini məsələlər belədir. Namazın təsiri nədir? Bilirəm ki, filandı, filandı, filandı. Elmim artdıqca təsiri də artır. Bilən adamın əməlinin təsiri bilməyəndən yüz dəfələrlə çox olacaq. Bəs biz görmüşük ki, avam adamlar var, heç nə bilmir, oruç tutub, ibadət edib və çox da mənəvi baxımdan təmiz olublar, saf olublar, pak olublar, təmizləniblər. Məsələ budur ki, bu ibadətlərin minimum təsiridir. Mənəvi məsələlər belədir ki, minimum təsiri də çoxdur, az təsiri də çoxdur. Bilsəydi, daha çox təsir edərdi, daha çox təsirlənərdi. Bəs ikinci sual, bəzi adamlar görür ki, bilirlər, əməl edirlər, amma bilməyəndən daha zəifdirlər mənəvi baxımdan. Bu da elmin günahı deyil. Onun içində nəsə problem var. Bilməyin problemi deyil. Necə ki, bir insan sərvətə sahib olur, əslində sərvətə sahib olmaq onu paklamalı idi, təmizləməli idi. Çünki yeni təmizlənmə vasitəsi vardı əlində, başqalarında o imkan yoxdur. Başqaları, məsələn, namazla, orucla, ibadətlə təmizlənir. Bunun həm də pulu var, bu pul xərcləməklə əlavə təmizlənmə vasitəsi var bunun. Yəni, sərvət bu baxımdan neymət deyə bilirsiniz. Sərvət bu baxımdan neymətdir ki, məndə o sərvət var, mən xərcləyib təmizlənəcəm, digərində yoxdur. Yəni, mən əlavə bir təmizlənmə vasitəsinə sahibəm. Sərvət adam bu baxışla baxsın gərək. Yoxsa ki, sərvət əlinə düşür, daha da azır. Bu sərvətin günahı deyil, bu bunun özünün günahıdır. Yoxsa ruzi, pul təmizlənmə vasitəsidir. İnsanı təmizləmək üçün vasitədir. Pul kimisə xarab elədirsə, günah pulda deyil. Pul üçün nə qədər şeirlər yazıblar. Qəribə toylarda da oxuyurlar, məsələn, ey pul, sən filansan, sən filansan. Zövqsüz şeirlər olur adətən. Pulun üstünə yıxırlar hər şey. Pul yazıq neynəsin? Pul kağız parçasıdır və yaxşı bir şeydir. Yaxşı bir şeydir. O baxımdan nə üçün yaxşı bir şeydir? Başqasına fəxr eləmək üçün yaxşı deyil. Pul nə üçün yaxşı bir şeydir? Ona görə ki, əlavə təmizlənmə vasitəsidir. O səndə varsa, onu xərcləməklə sən başqa bir məqamlara çatırsan ki, fəqirdə o yoxdur. Düzdür, fəqirində başqa imkanlar var təmizlənməyə. Yəni, hərəsinin öz imkanları var. Yoxsul insanın da öz yolu var. İndi biri ruziyə sahib olur, xarab olursa ruzunu pisləməyək, pulu pisləməyək, sərvəti pisləməyək. Elmə də sahib olub, elm kimizə xarab eləyibsə, elmin günahı deyil. Günah o elmə sahib olan xəstə adamındır. Xəstəliyini əlac eləmədən elmə sahib olan adamındır. Sən bil və pak qal. Bil və daha da pak ol. Bu çox önəmlidir. Niyə filan əməlin filan təsiri var? Bunu bilsən, o təsir çoxalır, maraqlı bir prosesdir, maraqlı mexanizmdir. Məsələn, deyəsən ki, salavatın filan təsiri var insanın ruhunda. Bunu bildin. Və niyə məhz salavat səndə bu təsiri qoyur? Niyə? Bir salavata bir üstünə qədər savab var. Adam oxuyanda inanmağı gəlmir. Bir dənə adam salavat deyəndə o qədər savablar yazıblar ki, adam oxuyanda deyir ki, dilimdən salavat düşməsin. Sonra düşünəsən, öyrənəsən niyə görə, o niyəni biləndən sonra bildin sadəcə. Həmin o salavatın təsiri 1-100 artır bilməyinlə, düşünməyinlə, mənasını bilməyinlə. O mənəvi məsələlər belədir. Çox mühümdür. Namazın faydası belə. Rəcəb ayının. Rəcəb ayı fövqəladə gözəl bir aydır, Allah ayıdır. Bu ay, gələn həftənin 4-cü gün, cümə axşamı günü, ayın 3-ünə düşür, fevralın 3-ündə, Rəcəb ayının 1-idir. Həm ilk günü də, həm də cümə axşamına təsadüf edir. Çox mübarək bir 3 aya daxil oluruq. Çox mübarək günlərdir. Və bildicə ki, hansı aydasan, onun təsiri də adama çoxalır. Rəcəb ayı daxil olub bunu bilsən, düşünsən üzərində başlayır Rəcəb ayı daha çox səni təmizləməyə. Maraqlı bir şeydir. Düşünmək və yanaşmaq və bilmək. Ələl-əssalam Bəsrədə çıxış eləyir.
Deyir ki, Xızırın duasını bacarsanız ömrünüzdə bir dəfə oxuyun. Belə deyir, bacarsanız həftədə bir dəfə. Bacarmasanız ayda bir dəfə. Bacarmasanız ildə bir dəfə, bacarmasanız heç olmasa ömürdə bir dəfə. Xızır duasını oxuyun, Həzrəti Xızırın duasını. Cəmaat qulaq astı, xütbə qutardı, çıxla getdilər. Bir nəfər maraqlanmır ki, ay bala, bu Xızırın duası nə də, ya Əmir Əl-Möminin bu qədər deyirsən, heç olmasa bunu bir dəfə ömürdə oxuyun, ya həftədə oxuyun. Bir nəfər çıxdı Kumeyl adında. Gəldi, dedi ki, ya Əmir Əl-Möminin o duanı istəyirəm mənə öyrədəsiniz, öyrədərsiniz. Dedi ki, əlbəttə öyrədərəm, əlbəttə öyrədərəm. Mən adam axtarıram, nə söylədim, adamlar soruşmur məndən. Öyrənmək istəmir. Mən elə adam axtarıram, göydən düşdü ki, bir adam bir şey soruşsun, nə söylədək ona. Gəl gedək sənə, duanı öyrədim. Duanın adı indi oldu Kumeyl duası. Əsli Xızır əleyhissalamın duasıdır. Əl əleyhissalam nəql eləyib, Kumeyl yazıb, oxuyub, adı gəlib indi hər yanda Kumeyl duası oxunur. Kumeyl özündən çıxartmıyıb o duanı. Kumeyl nəql eləyib də o duanı Əl əleyhissalamla. Ona görə onun adı ilə indi məşhurdur, Kumeyl duası. Ondan sonra gözəl bir söz buyurdu Əl-Əl-Əsəlam. Dedi ki, Kumeyl, sən bizlə çox oturub durursan, çox get gəl eləyirsən bizim qapımıza və bizə vacib olur ki, sənə öyrədək. Deməli, Əhl-i Beytin qapısına çox gedəndə onlar da adama mərifət verir. Bizə vacib olur ki, sən bizim qapımıza çox gəlib gedirsən deyə biz sənə öyrədək. Tutumumuz artdıqca daha çox mərifət qoyulur bizim qəlb qabımıza. Çox pislik adamın rəyinə baxsınlar, desinlər, bunun tutumu azdır, buna çox şey verməyin, xarab olar bu, buna az mərifət verin, az məlumat verin. Həm tutumumuzu artıraq, həm ləyaqətimizi artıraq, ömür keçir, günlər keçir və bunlar adama lazımdır. Həsrət günü var qabaqda, bir ömür yaşadığın ömrün həsrətini çəkmək var, qiyamət günü var. Biz bilməliyik, ona görə danışırıq. Nə üçün bilməliyik? Bilək ki, gedək əməl eləyək, xeyr. Hamı deyir ki, bilək ki, gedək əməl eləyək. Mən deyirəm, xeyr. Bilək ki, arzu eləyək. Bilək ki, arzu eləyək. Biz bilib, niyə əməl eləyə bilmirik? Sual verirəm, çox şey bilirik. Əməl eləyə bilmirik. Niyə? Sirri nədir? Sirri budur ki, arzu eləmirik. O qədər ki, lazımdır istəmirik. İstək çox şeyə həll eləyir. Bugün onun haqqında danışacağım. Keçmişdə danışmışam, əvvəlcədən də deyirəm, bu mövzunun içində təkrar bəhslər də olacaq, bilmədiyimiz ola bilsin ki, mövzular da olacaq. Biz bilib niyə nələrəsə əməl eləmirik? Hey eşidirik, əməl eləmirik. Çünki əsas şərti var. Biliyin əmələ keçməsinin ən əsas şərti istəməkdir. Yox, mən istəyirəm, yox. Bilik əmələ keçməyibsə, bir dənə problem nədir? Deməli, lazım olan qədər istəməmsən. Və salam, başqa heç nə. Bilirsənsə, əməl eləmirsənsə, deməli, lazım olan qədər istəməmsən. İnsan mümkün deyil, istəsin, arzulasın, əməl eləməsin. Bu mümkün deyil. Sən mənə 100 dəfədə otursan, saatlarla bəhs eləsək, sübut eləsək, yox, mən istəyirəm, alınmır, yox. Mən deyəcəm ki, sən istəmirsən. İnsan belə bir varlıqdır ki, istədirsə eləyəcək. Bu insan belədir. İnsanın mahiyyəti budur. Bilirsiniz, bizdən nə tələb olunur? Bilək, deyək ki, ey kaş, mən buna əməl eləyərdim. Ey kaş, ey kaş, neçə dəfə bu kaş demirsən, ürəyimin dərinliyindən. Neçə dəfə kaş demirsən və qismət olmuyor. Bizim problemimizin kökü oradadır. İstəməmsən. Bəli, mən razıyam. Əməl hər adama qismət olmur. Elə bilməyin ki, hər yaxşı iş hər adama qismət olur, hər pis iş də hər adama qismət olur. Qətiyyən. Hər yaxşı iş və hər pis iş hər adama qismət olmur. Adam var, qoruyurlar onu pis işdən. Adam var, yaxşı iş özünü öldürür, eləyə bilmir. Amma deməli, yaxşı özünü öldürmür. Bu arada qismət olmur. Bilirəm ki, mən gecə namazına durub, gecə, məsələn, saat sübhdən filan qədər əvvəl durub gecə namazı qılacam. Yatıb durub qılacam, ha, səhərəcən oturub yox.
Mən bir alimdən eşitmişəm ki, səhərəcən yatmayıb gecə namazı qılmaqdansa, gecə namazının qəzasını qılmaq ondan yaxşıdır. Belə bir söz deyirlər. Gecə namazının qəzasını qılmaq daha yaxşıdır. Gecəni səhərəcən yatmayıb ki, mən namaz gecə namazı. İndi yayda olur bəzən. Gün ola bilsin, məsələn, uzanır, gecə qısalır. Məsələn, Ramazan ayı düşür yaya. İstisnalar var. Bu istisnalar var. Amma belə adi halda yox. Amma hər adama qismət olmur. Yatsın, dursun. Qismət olmur da. Neçə illərdir qismət olmur. Qismət də lazımdır, əlbəttə. Hər şeyə qismət lazımdır. Şeyx Mürtəzə Zahid deyir ki, hər gecə namazında mənim mələk oyadır. Deyir ki, Mürtəza, dur namaza. Eşidirəm, dururam. Qəribədir, adam var ki, onu o saatla, yəni telefonunu qurur, onu da oyana bilmir. Adam da var, mələk gəlir, deyir ki, dur da, namaz getməsin. Deyir, bəzi gecələr dedi ki, cənab Mürtəza. Bəzən deyir, Mürtəza. Deyir, sonra təhlil edin, niyə bəzi gecə xüsusi hörmətlə mənə müraciət edir? Bəzi gecələrdə az. Deyib, köndüm günümə baxdım, gördüm ki, o günlər ki, daha yaxşı özümü aparıram, o gecə mənə hörmət, daha çox hörmət qoyurlar. İndi biz yaxşı da inanmayaq. Yaxşı, nağıldır da danışır, mələk gəldi. Yaxşı, inanma. Yaxşı, mələk gəlməsin, mələyin səsini eşitməsin, Allah hansısa vasitə ilə oyatsın da. Bir səs olsun, bir nəsə olsun, bir şey olsun, oyanasan. Qismət lazımdır. Bu qismət mövzusunu o qədər həyatda təcrübə eləmişəm. Bu qəribə fövqəladə bir şeydir bu. Yəni, bəlkə də həyatda çox düşündüyüm, təcrübədən keçirdiyim az mövzulardan bir qismət mövzusudur. Çox qəribə için ifadə də olunmağı çətindir. Allahla öz aramda sirdir mənim. Doğrudan da məsələn, bilmirsən, durub, İki rikət indi namaz qılacaqsan, indi bax, indi deyirsən, durun iki rikət namaz. Onu bilmirsən, qılacaqsan ya yox. Doğrudan da bilmirsən. Qismət, elə bir yuxarıdan bir izin lazımdır durasan. Bunu həyatımda çox təcrübə eləmişəm. Çox qəribə bir şeydir. Ya fikir verin, məsələn, sübh namazını yarım saat gec qılarsan, zöhr namazında yarım saat, bir saat gec qılarsan. Zəncir var, bağlılığı var. Qismət belə bir şeydir. Qismət belə bir şeydir. Bizə səs lazımdır, bizə də icazə versinlər ki, heç mələk zat da gəlməsin. Yoxdur, razıyıq. Amma gəlsin, nəsə tərşə bir təhər, nəsə bizə oyatsın. Hər iş qismət olmur. Girəsən birinin evinə, deyəsən ki, mən sənin evində təmizli işlər görmək istəyirəm. Ev sahibi icazə versin de evinə daxil olmaq. İlahi, mən sənin dini və xidmət eləmək istəyirəm. Adam var ki, heç bir xeyri dəyməyib dinə. 50 yaşlı kişidir. Gör nə qədər bərəkətsiz vücudu var. Din bundan heç bir baxımdan faydalanmayıb. Heç bir xeyri dəyməyib bunun. Adam da var, ömrü bərəkətli olub, sərvəti bərəkətli olub. Adam var, mən tanıyıram, çox qazanır, qəpiyində bərəkət yoxdur. Adam var, az qazanır, hər qəpiyi bərəkətlidir. Qismət damsın. Hər adama hər xeyir iş qismət olmur. Hər sərvətdə adama qismət olmur ki, sərvəti haqq yolunda xərclənsin. İzin lazımdır. İzin lazımdır. Allah bəzən istəmir birinin səsini eşitsin. Deyir ki, istəmirəm, səsindən xoşum gəlmir bunun. Dursun, gəlsin, gecə mənim qapıma. Bu da elə bilir ki, bu istəmir. Deyir, mən namaz qılmaq istəmirəm. Bilmir ki, Allah istəmir ki, bu namaz qılsın. Deyə bilər ki, Allah rəhəmlidir filan. Allah istəyir ümumən bəndələri namaz qılsın. Amma bu nəsə eləyib ki, bu məhrum eləyib de özünü. O lütfündən Allahın. O mənada deyir Allah istəmir. Duada da var bu. Əv ləalləke ləm tuhibbə ən təsmə duayı. Deyir, ola bilər ki, sən istəmirsən mənim duamı eşidəsən. Allaha deyir. Ola bilər ki, istəmirsən mənim səsimi eşidəsən, mənə qismət eləmirsən. Mənim həvəsim yoxdur filan işi görməyə, deməli Allah istəmirsən o işi görəsən. Bu elə bilir, mən istəmirəm. Öz elə bilir ki, öz istəmir. Allah istəmir, Allah izin vermir. Rəcəb ayı daxil olur, Rəcəb ayında oruc, ibadət, qismət olmalıdır.
Bir gün de adam var oruç tutabilmir Recep ayında. Adam var bütün ay tutur. Adam var haftada iki defa tutur. Hər bir cür. Demir ama çoxluq mütləq elə üstünlük deməkdir. Yox. Hər insanın individual halları var, vəzifələri var. Bunlar hamısı nəzərə alınmaqla deyirəm. Allah'ın bir izni olmalıdır ki, bu ayda insan ibadət eləsin. Allah lütf eləsin gərək. Yaxşı əməllərə görə heç vaxt biz təşəkkür eləmirik. Biz yaxşı əməlləri öz adımıza yazırıq. Deyir, hər namazdan sonunda get səcdə edin ki, şükranillah. Yəni ki, şükür ki, bu namazı qismət elədim. İnanın ki, qismət olmasa vacib namazı qıla bilməzsiniz. Biz bilmərik, bilməzsiniz heç birimiz. İndi buradan çıxandan sonra adam deyir ki, ilah, cümə namazına görə, indi cümə namazı olmasa, cümə günü zöhr namazına, cəmaat namazına görə təşəkkür edirəm ki, mənə qismət elədin. İndi bəzi insanlar pandemiyaya görə gələ bilmir, heç, evindən qoşulur, o da onu bacarır. Da çatdıra bilmir, gələ bilmir, həm də tam o qədər adam gəlib yerləşə bilmir indiki şəraitdə. Evində oturur, bu saatına ayırır. Bu da qismətdir, Allahın qismətidir, Allahın kərəmidir. Allah nə yaxşı iş gördünsə, tez öz adıva yazmaya, deyirən ki, minnət qoydun, mənə qismət elədin. Həqiqətən də belədir, minnət qoydun. Bunu dəqiq adam başa düşsün gərək ki, nəsə bir izin verdin ki, mən bu işi gördüm. Əməl niyə qismət olmur, sual verirəm. Ona görə ki, istəmirik. Və bunu, indi artıq psixologiyada gəlib, bu şeylərə çıxıb, bu təkcə dini söhbətlər deyil. Gedin, danışın mütəxəssislərlə, deyil, insan istəsə eləyər. Bu artıq sübut olunan bir şeylərdir mənim danışdığım. Niyə sən əməl eləyə bilmirsən, ona görə ki, istəmirsən? Niyə əməl eləyə bilmirəm? İradəm zəifdir. Niyə iradən zəifdir? Bilirsən, niyə iradən zəifdir? Hələ o düşməyib ürəyvə. O niyə düşməyib ürəyvə? Ona görə ki, istə yazdı. İstə yazdı. Axı, mən səni görmüşəm, sən bir şey istəyəndə elə güclü iradə göstərsən. Gecə gündüz o üçün çalışırsan. Görəndə ki, bir yerdə 5 manat qazanc var, sən adam şey otursan, sənə istəmirəm, edirəm, halım yoxdur. Elə hal tapıb qaçırsan ora, bura, bir günü həsr edirsən, orada o qazancı əldə eləmək. Gördüm də səni mən tanıyıram səni. Sən də məni, biz birbirimizi yaxşı tanıyırıq. Sən ki, vay o gündən sən bir şey istəyəsən, istədim durub düşürsən onu dalıca, yorulmadan. Orada iradə göstərə bilirsin. Bura zətən deyir ki, iradəm zəifdir. İradən zəifdir, niyə o iradəni nə yaradır, istək. Hərdən məhəbbətdən danışırsan, deyirlər ki, əməldən danışaq, əməldən də danışacaq inşallah, amma hər halda deyir, əməldən danışaq, belə neçə ildir istəkdən, məhəbbətdən danışırıq. Cavab budur ki, elə məhəbbət vadar eləyir əmələ. Məhəbbətdən danışaq ki, nəhayət ki, yaransın, əməl avtomatik olacaq. Əmələ problem yoxdur. Deməli, az istəmirsən. Mən bir yerdə dedim ki, İmam Zamanın zuhuru üçün dua eləmək kifayətdir. Dedilər, necə yəni, həmişə onun əleyhinə danışır ki, dua ilə iş düzəlməz, gerək durub zəmin yaradasan da imamın zuhuruna hər bir insan. Mən orada bu sözü dedim ki, insan doğrudan da onun gəlişini ürəkdən istəyərsə əmər eləməmsi mümkün deyil. Mümkün deyil. Adam birinin gəlişini ürəkdən istəyirsə, istək bəsdir, əməli gətirəcək. Ayrıca demək, həm istəyək, həm əməl edək. Belə bir şey yoxdur. Gəlin, istəyin üzərində çalışaq, istək gücləndirək, istək artsın, çoxalsın, istək olanda əməllər qaydasına düşəcək. Həm istəyək, həm əməl edək. Bu çətinləşdirməyə məsələn. Sən insan bir şey, vay o gündən istəyəsən, yeri göyü bir-birinə vurursan, onu əldə eləmək üçün. Mən səni tanıyıram, sən insan beləsən. İmam Zamanın zuhurunun zərurətini başa düşəsən, itki biləsən ki, o yoxdur, nə boyda itkidir, onun gəlişi nədir, arzulayasan, istəyəsənsə oturasan, mümkün deyil belə şey valla. Ola bilməz. Dərhal duracaqsan, onu gətirmək üçün nəsə eləyim mən. Görüm, əlimdən nə gəlir bu işə xidmət eləyim. Az istək hamımızda var, mən demirəm, yoxdur. Az istək var, çox istəyə gərək. Bizim istəməyimiz biz necədir? Yəni, o səs vermə olur, əleyhinəyəm, əleyhinə deyiləm. İlah, mən cənnətə apar, yəni, etiraz eləmirəm. Dualarımız belədir. İlah, aqibətim xeyr elə, pis olmaz, yaxşı olar. İstək bu həddə yox, alışdırsın sən içərdən ki, istəyirəm, mən bunu istəyirəm.
Belə bir adam olmadı ki, bu şəkildə istəyə və əmələ vadar olmaya, dəyişməyə. Elə adamlarla tanış olun ki, arzularınızı artırsın. Yaxşı şeyləri arzulamağı ürəyinizə salsın. O adamları görsəz, mən görmüşəm bir iki nəfər, danışırsan onunla, həvəslənirsən, istək gəlir ürəyinə. İstəyirsən elə olasan. Belə adamlar, tapan kimi adamları qənimət bilin. Onlardan bərk yapışın. Bu xütbələr var, cümə xütbələri, ya Ramazan ayı, Məhərrəm ayı xütbələri. Onun əsas faydalarından biridir ki, o məclis səndə istək yaratsın ki, mən də istəyirəm belə olum, yaxşı olum. Bəlkə 10 gün Məhərrəm ayında gələrsən, bir neçə dəqiqə orada məclisin o şey yerində həsrət çəkəsən ki, ilah, mən də haçan belə olacam Qasim kimi, məsələn, Əli Əkbər kimi. O, bəlkə bir dənə o istək talibi dəyişə bilər. Bir dəfə dərindən ah çəkəsən. Ki, nə zaman mən belə olacam? Biz burada danışmırıq ki, cümə gündür. Danışaq, cəmaat getsin, əməl eləsin. Danışırıq, əməl eləmirik və əməl eləmirlər. Danışırıq nə üçün? Danışırıq ki, cəmaatda istək yaransın ki, doğrudan da kəş belə ola bilərdim. O istək ona əmələ vadar edəcək. Gəlin, istəyin üzərində düşünək. Danışırıq ki, istəyək. İstəsək, hər şey qaydasına düşəcək. Hər şey. Şeytan da gəlir, əsas bu işdə bizə mani olur. Plan qurur ki, sən o istəkdən məhrum eləsin. Sən ged Allah qapısına o qədər get yapış ki, istəyəsən. Deyəsən, ilah, mən səndən istəmək istəyirəm. Belə də o eləmsiniz. Biri var, istəyirəm filan şey, biri var, filan şey istəmək istəyirəm. Məsələn, mən deyim, Allah, mənə şəhadət qismət elə. İstəmirəm axı şəhadət. Hə deyim. Həmişə o zarafatı deyirlər ki, Məkkədə idim deyir, neçə dənə dua yazdım, filan şey və filan şey, filan. Axırda dedim şəhadət, yəni ki, pis olmaz, onu da lehinəyəm, şəhid olum. Deyir, çıxdım hərəmdən, gördüm ki, orada da bir dəfə bir qarşı durum olmuş, güllə atırdılar filan, deyir, gördüm ki, atırlar, qırılır cəmat filan, dedim, ay Allah, mən... Duam, xeyli duam var. Axırdan deyəsən başlamışsan qəbul eləməyə. Mən şəhadəti axıra yazmışdım, sən əvvələ salmışsan. Belə şəhadət, bəzilərində belədir həqiqətən. Dildə deyirəm, mənə Allah şəhid elə, şəhidlik qismət elə misal üçün. Yox, istəmək istəyirsən ki, la, bu şeyin şövqü mənim ürəyimə düşsün. Şəhadət istəyi müharibə istəyi deyil, la, bunu biləsiniz. Mən həmişə demişəm, şəhadət bir məqamdır, mənəvi məqamdır. Ola bilər, bəzi adamlar güllə ilə yara ilə, zərbə ilə dünyadan köçməsin, amma mahiyyətcə şəhiddir bu insan və elə şəhidlərin zərcəsində olsun. Bu şəhadət, o deməkdir ki, şəhadət istəyirəm ki, müharibə olsun. Yox, şəhadət bir mənəvi məqamdır, bir mənəvi dərəcədir. Şeytan mani olur, bilirsiniz, harada mani olur. Bax, diqqətlə qulaq asın bu sözə. Bu söhbətlər biraz həm elə dindarlar üçün də, həm də qeyrilər üçün. Mən indi qulaq asan adamlar var, deyir, mən namaz qılmıram, amma həftədə oturub qulaq asıram. Onlar üçün də istəkləri tənzimləmək üçün bu söhbətin xeyri olacaq. Mən həmişə danışanda çətinliyim nədədir? Bütün xalqı nəzərə alıb danışıram. Məsələn, bir dəstə üçün danışmaq asandır. Bütün xalqı, ki, o adam kələcə ibadət eləmir, bəzi terminləri bilmir, adam var təqva nədir bilmir, mən ona görə hərdən təqvanı hər dəfə deyəndə izah eləyirəm. O dindar deyil də, sadəcə qulaq asır. Təqva yerə izah eləyəsən, nə mən, hər bir dini termini izah eləyəsən. Bu məsələ də belədir. Bir incə məsələ var. Şeytan necə mani olur bizə? Bilirsiniz, bəzən şeytan bizi əmələ təşviq etməklə haqq yolundan azdırır. Necə eləyir? Biz gedirik, ay Allah, mənə filan şey qismət olsun. İstəyirik, istəyək də buna. Deyir ki, bəs də du elədin, gəl, keç dayı əməl elə. Şeytanı gün hayandan çıxıb ki, şeytan deyir, dur, əməl elə. Hə? Səni hələ tam istəməmiş, bir əmələ qərar verməyə vadar eləyir, başımdan böyük üzr istəyirəm. Sən deyəndə mənim məni deyirəm, amma sizinlə işim yoxdur, məni. Başımdan böyük bir işə vadar eləyir, mən qərar verirəm ki, gündə filan işə görəcəm, özümdən böyük bir işə. Şeytanın təkidi ilə. Sonra da bir gün, iki gün, üç gün eləmirəm, namid eləyir mənim bu vasitə ilə. Ona görə də onun əksinə getmək üçün neyəsə, istəyin üzərində işləyin. İstəyin üzərində işləyək. O deyir ki, tez bazar, mən biraz bugün sadə dildə, xalq dilində danışıram, tez bazar qutar, nə qədər dua eləyəcəksin? Dua ilə nə olacaq? Dur, ged əməl elə.
Sonra deyirsən ki, sən deyən mən hələ hazır deyiləm, o bəzilərin bəhanəsi yox. İstəmək istəyirəm. İstəmək istəyirəm, istəyim, istəyim ki, ondan sonra artıq içimdən bir ateş yansın, desin, mən gündə filan işi görəcəm. Onda artıq o davamlı olur. Biz bir ömürdə eşidirik, əməl eləmirik. Şeytan belə imkan vermir. Tez bizi tez əmələ təşviq edir, biz də orada kəsilirik. Arzulayaq biz. Bilməyin ilk təsiri arzulamaqdır, istəməkdir. Bilməyin ilk təsiri istəməkdir. Din deyir ki, bil ki istəyəsən. İstəmək üçün bil. Əməl etmək üçün yox. Düzünəcəm. Yəni, din demir ki, bilən kimi ged əməl elə yox. Deyir, bil, istə, əməl gələcək. Dinin mexanizmi budur. Adətən belə işləmişik, din deyir ki, bil ki, gedib əməl eləyəsən, yox. Din demir ki, buradan çıxan kimi, gedin tez buna əməl eləyin, yox. Din deyir ki, bil ki, bilik səndə, o bilmək səndə istək yaratsın. İstək olmasa, əməl fayda verməyəcək. Naqis olacaq, natamam olacaq. Dini məlumatlar arzuları tənzimləmək üçündür. Övladlar haqqında gənclərdir burada. Yaşlı adamlar da var, gələcəyin valideynləri var, indi də valideyn olanlar var. Övladlar haqqında, övladlarınız haqqında ürəyinizdən yaxşı arzular keçirdin. O arzular övladlarınıza kömək eləyəcək. Baxın, məsələn, beşiğinin kənarında bir dəfə bax üzünə, dərindən, ürəkdən deyək ki, ilahi istəyirəm, bu sənə ən yaxın bəndələrdən olsun. Elə bilməyin, təsirsizdir. Sənin istəyin, övladın təsirinə əhəmiyyətli dərəcədə təsir edir, həll edici təsir olur. Çox övladlar var ki, ata-analarının istəyi ilə gedib hansısa şeylər əldə ediblər, mənəvi dərəcələr, məqamlar əldə ediblər. Valideynlərin istəkləri övladların sərmayəsidir, təsirsiz deyil o. Bəzən ata-ananın duası, dua deyir, dua yəni istəmək də, istəyi zəmanət verir, övladı qoruyur ömrünün axırına qədər. İmmunitet kimidir, heç bir mühit uşağı xarab eləmir. Çünki sən dərindən istəmirsən ki, bu Allah adamı olsun da, necə deyim, Allah adamı deyək, Allahın dostu olsun. Heç kəs xarab eləyə bilmir bunu. Biz kiçik arzularımızdan övladlarımızı da bədbəxt edirik. Atanın arzusuna bax, oğlum diplom alsın, ali məktəb bitirsin, geçsin yaxşı iş tapsın, ev olsun, ailəsi olsun, xoşbəxt olsun, pulu da çox olsun. Güya ki, sən məsələn, deyəsən ki, bu Allaha yaxın olsun, Allahın dostu olsun, bu şeylərə mani olur. Xeyr, vallı mani olmur. Biraz böyük şeylər istəyin ki, xoşbəxt olsun sözün əsl mənasında, o şeylər də gələcək o, evdə, ruzu da, onlar hamısı da elə axirət işidir. Heç də dünya deyil. Hədislərdə var ki, məsələn, ev dünya işi deyil. Dünyaya aid məsələ deyil. Mini dünyaya aid məsələ deyil. Düz adam üçün, əlbəttə. Səhv adam üçün namaz da dünya ola bilər, əba da dünya ola bilər. Amma düz adam üçün dünya deyil. Biz kiçik arzularımızla həm özümüzü, həm övladlarımızı bədbəxt edirik. Arzu həd qoymada, qəribə adamlarıq, biz arzumuza həd qoyuruq. Niyə həd qoyursan arzuya? Bacarmasan, nəyisə bacarmırsan, bacarma. İstəməyə nə gəlib ki? İstəməyə nə gəlir, deyərlər, yaxşı da bacarmışsın, istə də istə. İstəməkdə nə problem var? İlahi, 3 ay gəlir, istəyirəm ki, bu Rəcəb Şaban ayında arzu eləyim ki, Ramazan ayın keyfiyyəti keçsin. Bilirsiniz, deyirlər, Ramazan ayının keyfiyyəti 2 aydan asılıdır əsas. 2 aydan asılıdır. Ramazan ayı keyfiyyətli olsun. Siz bilirsiniz ki, şeytan və bütün dünyada hər şey bizə ürəyimizə arzu salmaqla məşğuldur. Evin yanından keçirik, onun arzusu düşür ürəyimizə həvəsi. Maşının yanından keçirik, onun arzusu. Kiməsə baxırıq, onun kimi. Arzu ötürməklə bizə məşğuldur hər şey. Hər şey arzularımıza təsir edir. Allah da istəyir ki, onun arzusu bizim ürəyimizə düşsün. Dava əvvəl arzular üzərindədir. Arzular uğrundadır. Allah da deyir ki, istəyirəm ki, mənə arzulayasan. Deyməyin ki, Allah məni niyə nəzər eləmir? Bilirsiniz, niyə arzulamışsan? Sənin əsas günahın budur. Əsas günahın budur. Filan əməli bacarmırsan, yaxşı, bildiyi də bacarmırsan. Bəs arzu? İnanın ki, cəhənnəmə insanı aparan əsas məsələ arzulamamaqdır. Xəbəriniz var.
Arzulamamaq üçün cəhənnəmə gedəcək cəmaat. Arzulamamaq səbəbindən. Qiyamət günü əməl dəftərini verəcəklər. Sual, niyə bu işi görmədim, bacarmadım? Olur da adam bacarmır da, adam bir şey bacarar, bir şey bacarmaz. Niyə filan günah elədim, bacarmadım? Yaxşı da, bacarmadım. Bəs bilirsən, mən niyə başqasına kömək elədim sənə, yox ki, sən bacarasan onlar kimi? Niyə? Çünki sən istəmədin. Baxdım qəlbivə, gördüm ki, istəmirsən də sən neyini? Sən xəbərin var ki, Allahın o sonsuz qüdrətinin qarşısını alan sənin istəməməyindir. Yoxsa onun qüdrəti işə düşsə bilirsən səni inləyər, hansı həddə çatdırar. Allahın sonsuz qüdrəti ilə sənin aronda maniyə sənin istəməməyindir. Yoxsa ki, o qüdrəti ilə başlasa sənlə iş görməyə, vəssə olam, sənin bir şey yoxdur ki ortada. Sən onu da hiç eləmirsən, ne bilirsən? Sən hiç eləmirsən. Sənin üçün Allah eləyir hər şeyi. Səndən nə tələb olunur? İstəmək. Sən istəyirsən, o eləyir. Qiyamət günü hamı deyəcək ki, hər şey Allah eləyirmiş ki. Onu başa düşəcək. Mən onu keçmişdə sizə demişəm, qəribə bir şeydir. Allah eləyir və sənin adına yazır. Allah eləyir, sənin adına yazır. Bir dənə sənin burada işin nə oldu, sən istədin. Bunu bir dənə başa düşə bilək biz. Sən istədin, Allah elədi, dedi, bəndəm elədi. Özü eləyir, sənə mükafat verir. Allaha and olsun ki, belədi. Heç kəs buna şübhə eləyir. Bəs mən eləyirəm, axı, Allah deyir, sən oxu, sən atmırdın, Allah atırdı. Bunun üzərində biraz düşünmək lazım. Sən iradə eləyirsən, istəyirsən, arzulayırsan ancaq. Ona görə bu yerdə deyəmirsən, bacarmadım. Burada səni susturacaqlar. Deyəcək, səndən bacarmaq yox, istəmək lazım idi. İstəmək, bacarmamaq olmur. İstəmək, istəmədin. Qiyamət günü deyəcəksən, sən demə, arzulasan bəs idi, düzülür bəli bəs idi. Bax, deyirlər, yavmul həsrət. Həsrət buradan başlayacaq, bilirsiniz? Həsrət nə zaman olur? Bir iş çox asan idi, onu eləmədim. Həsrət onda olur da. Çox çətin idi, eləmədim, onda həsrət çəkmir adam. Çətin idi, eləmədim. Niyə deyirlər, qiyamət günü həsrət günüdür? Bunun haqqında düşünmüşsünüz. Niyə qiyamət günü? Həsrət, peşmançılıq günüdür. Həsrət çəkir hamı. Nəyin həsrətidir? Görür ki, sən demə çox asan idi. Bir iş ki, çox asan idi eləmədim, onun həsrətini çəkərsən. Yoxsa özünə bəraət verərsən. Qiyamət günü məlum olacaq ki, sən demə, orada Allah dostları görəcək, hamımız görəcək. Allah dostlarının görəndə biz bir şey başa düşürük ki, biz hamımız belə ola bilərdik. Nə mane olurdu, istəmirdik. Onların bizdən bir fərqi var. Allah dostlarının. Bizdən bir fərqi var. Onlar istədi, biz istəmədik. Görünüzə yandırır adamı. Ona deyərlər həsrət günü. Yoxsa ağır-ağır işlər idi. Nəyin həsrətini çəkin? Bacarmadım. Yox, orada pərdələr çəkiləcək. Görəcəksiniz ki, Əllamə Seyid Əli Qazi istədi, oldu Seyid Əli Qazi. Onda adamı necə yandırar? Mən də istəsəydim olardım, bəli. Bugün onun vəfat günüdür. Seyid Əli Qazinin vəfat günüdür. Yəni, onun tələbəsi hətta deyir ki, Peyğəmbərdən bu yana onun qədər əhatəli bir arif olmayıb, gəlməyib. Peyğəmbərdən bu yana. Hər tərəfli yəni, hər tərəfli. Hər tərəfli cami bir arif olmayıb. Adam bir mərtəbədə idi ki, gedirdi bir nəfər onun yanına, salam verirdi, bir dənə, iki dənə söhbət edirdi, nəsihət edirdi. Olurdu, dəyişirdi, olurdu arif. Yəni, başqalarının ürəyinə də həvəs salırdı, istək salırdı. Həmişə mən Kərbəlaya gedəndə, Nəcəfdə, Vadüssalamda elə vaxt olmayıb ki, onun məzarını ziyarət eləməyim. Neçə dəfə olub, hər dəfə Vadüssalamda onun məzarının ziyarətində getmişəm. Qismət olsa, açansa gedin. Çox da rahat yerindədir Vadüssalamda. Soruşsanız da deyəcəklər. Özü Təbrizlidir. Təbrizdə olub. Məqamı çox ucadır, çox ucadır, çox ucadır, çox dərəcəsi ucadır. İfadə eləmək olmur nə qədər. Onun tələbəsi həddatdır, onun haqqında deyirlər ki, və mə ədra kəməl həddat, sən nə bilirsən, nədir həddat, yəni həddat tələbəsinin adıdır da. Görün, özü kim olur?
Keçmişdə danışmışam. İndi bu sözləri çox danışmaq olmur axır vaxtlarda. Amma hərdən məclisin ətirli olması üçün bu adamlardan biraz danışmağın xeyri var. Tələbələrindən bildir ki, bu Əllamə Qazinin bir adəti var idi. Gedirdi, məsələn, görürsən, bir saat oturardı Vadüs Salam qəbristanında. Təfəkkür eləyərdi, oturardı. Mən də bunun tələbəsiyəm, deyirdim ki, qəbristanlığa getmək yaxşıdır. Gedərsən, Fatihə verib çıxıb gedərsən də. İndi bir dənə Fatihə verərsən. Saatla bu boyda alim bir saat vaxtını burada niyə tələf eləyir? Bir saat burada oturur qəbirlərin arasında. Deyirlə bunu fikirləşdirdim, da özünə də bir şey demirəm də. Ədəb mənə imkan vermir. Amma özüm ürəyimdə qınayırdım ki, bəzi böylərin işini adamlar başa düşmür, qınayır onları. Qınayırsan, amma bilmirsən də nəsə bilir. Deyirlə bunu fikirləşirdim, da sual da verməmişdim özünə. Bir gün deyir, məsələn, ya Ramazan ayıdır, ya məsələn, Məhərrəm ayıdır, bilmirəm, bu da Nəcəfdə oxuyurdu, həmin o tələbə bunu fikirləşən. Deyir, öz-özümə tərəddüd dedim ki, bu, məsələn, Məhərrəm ayında Nəcəfdə qalım, ya gedim təbliğ eləməyə, öz ölkəmə. Gedim təbliğ eləyim, ya qalım burada. Fikrim bundaydı, deyir, elə öz-özümə heç tərəddüddə idim. Bir gün də deyir, uzanmışdım evdə, ayağım bir səmtədir ki, orada kitablar da var. Öz-özümə dedim ki, durum ayağımı başqa səmtə uzadım, kitablar tərəfi olmasın. Sonra dedim ki, yox, kitab düz ayağım tərəfdir, biraz yuxardadır. Sadəcə istiqamət oradır, düz kitabı ayaq uzatmıram. Kitab yuxarı rəftədir, amma ayağım sadəcə o səmtə. Dedim, ey, yox, bundan bir şey olmaz. Bunu fikirləşdim. Sonra da yuxuya gedən bildim, ay Allah, mən bu məhərrəmi gedim öz vətənimə, yoxsa qalım Nəcəfdə təhsilimi davam eləyim, qalmışdım belə. Elə bu fikirdə idim. Dedim, sabah ustaddan soruşaram Əllamə Qazidən ki, neyniyim. Deyir, girdim otağa, səhəri gün dərsə gəlmişəm. Dedim, salamun aleyküm, dələyəkəs salam. Dedi ki, kitab səmtinə ayaq uzatmazlar. Mən üstə danışmamışım. Kitab istiqamətinə ayaq uzatmazlar və lazım deyil getməyin. Elə bu məhərrəmi mən Nəcəfdə qalsın yaxşıdır. Bunu bir dən dedi mənə, soruşmamış. Deyim, mən baxdım, dedim ki, aha, hardan bildiniz bunu? Dedi ki, Vadüs Salamla o qəbristanlıqda. O üçüncü şübhəmin də cavabını orada verdi ki, o ki, deyirdi, mən niyə bu qəbristana gedir, saatini oturur? Üç dənə, fikrimin üçün də cavabını dedi. Bir dedi ki, ayağı kitaba tərəf uzatma. İkincisi dedi ki, getmə. O saat sual verdim ki, buna mən deməmiş, hardan bildiniz? Dedi, Vadüs Salamdan. Yəni ki, o şübhən də əsasız idi ki, mən niyə saatlarla bekar avaradan deyiləm, gedən oturam qəbristanda. Bu bir dənə adamdır, insandır. İndi qiyamət günü məlum olur ki, mən, sən, hamımız belə ola bilərdi. Niyə ola bilmədi? Bir dənə bunun bizdən fərqi var ki, bu istədi, mən istəmədim. İndi gönlünüzü adam yandırar. Ona deyirlər, yavmul həsrət. Qiyamət günü ona görürlər ki, həsrət günü. Mən də istəsəydim olardım, bir dənə istəmək bəs edirdi, bəli. Bu istədi, sən istəmədin. Gönlünüzü adam həsrət çəkir, peşman olur. Allah deyəcək qiyamətdə ki, hər şey verərdim, hər şey istəsəydiniz, hər şey verərdim. Şeytan imkan vermir, elə yerlərə gedəsən ki, orada yaxşı arzular rəvə düşsün, o arzuları artırasan, şeytan bunu istəmir. Bizim gələcəyimiz arzularımızdan asılıdır və bu qaydanı yadda saxlayın. Pis şeylər arzu eləməyin. Hədislərdə var, Allah deyir, bəndəmin qəlbinə baxaram, onun içində pis bir istək görərəm. Paltar eləyib, libas eləyib əyninə geyindirərəm. Bəzi pis işlər var ki, sənə qismət olmayacaqdır. Çox arzulayırsan, çox istəyirsən, o axırda istək onu mütləq əmələ çevirir, arzu onu əmələ çevirir. Adam niyə günah toruna düşür? Bəzən elə bir tora düşürsən ki, hamı da Yusif deyildi, onunla nicət tapsın. Çünki Allah deyir ki, arzundan əl çəksəydim, mən sənə qoymazdım, o imtihandan sınamazdım. Yaxud da imtihan vaxtı əlindən tutardım. Nə edirsən, elə deyir, pis şeylər heç olmasa arzulama. Gəldi ürəyə və istiğfar elə, arzunun üzərində dayanma. Pis arzu sonra həyata keçəcək, bədbəxt eləyəcək insanı. Həvəslər qəlbdə qalmasın. Nəsə bacarmışsınız, razı. Mən də bacarmıram, sən də hamımız. Arzu eləyək onu, istəyək. Yenə mənə yaxşılıqlardan danışın, bəlkə mən də arzu elədim, istədim yaxşı olum. Sən baxmaya, realdır, real deyil. Məndən belə şey, bu şeylə qoy qırağa. Mən hara, bu hara, qoy da qırağa. İstə, istəməyə problem var. Real
özün üçün real ölçülər sənin üçün başqa deyə bilirsən. Sən nə seyirsən ona görürsən mənli deyil. Axı sən eləmirsən, eləyən var. Onun üçün də hər şey realdır. Sən sadəcə istə, demə ki, yox, mənli deyil. Sənli deyil, mən də bilirəm sənli deyil. Kim dedi ki, sənli deyil? Sənə qalsa yerindən durub iki rikət namaz da qılanməz. Kim dedi ki, sənli deyil? Sənə deyilər, istə sənin əvəzindən eləsinlər onu. Sənə yazsınlar onu. Desinlər, sən eləmirsən. Qədir gecəsi olacaq da Ramazan ayında. Heç bilmirəm, o vaxtda sağ qalacağım, qalmayacağım, bilmirəm. Bəlkə də qalmasaq da indidən danışaq bu şeylər. Misal üçün deyirəm, o saatda hərdən yazırlar ki, nə olub, görəsən xəstəlik. Mən xəstəliyim falan, əlhamdülillah, yoxdur. Ümumiyyətlə deyirəm də, gerək xəstəlik olur, adam elə bilmir axı doğrudandır. Sabah var, yoxsa yox. Çox adamlar olub, axı mənim kimi deyib, sabah durub gedəcəm falan, şəxslə görüşə alınmayıbdır, onu da elə. Ona görə deyirəm ki, indidən danışaq. Qədir gecəsi olacaq, qədir gecəsi bizə illi müqəddərat təyin olunacaq. Nəyin əsasında? İstəklərin əsasında. Arzular nə qədər dərinə sirayət eləsə, bir o qədər reallaşması daha rahat olur. Və Rəcəb ayından başlayaq arzulamağa. Mən ona görə bugündən başladım ya bu söhbət. Bir var qədir gecəsində bir gün qalmış başlayasın, bir var indidən. Ki indidən arzularımızı, istəklərimizin üzərində çalışaq ki, qədir gecəsi necə o şeylərə şiddətli istəsək, bu qədir gecəsi ola bilər ki, bizim üçün tam 180 dərəcə həyatımız dəyişsin istəklərimizə görə, müsbət mənada. Bir alim deyirdi ki, bir gənc idi, qutarıram söhbəti bitirirəm, bir gənc cavan oğlan idi, gəldi ki, mən istəyirəm, mən deyir, aşura ziyarəti oxumağa halım yoxdur da hər gün. Hər gün işitmişəm yaxşıdır, oxumağa halım yoxdur. Dedim, halın yoxdur, get yat, halsız da oxuma. Dedi ki, gördüm getmir. Mən dedi, gördüm ki, əslində düz söz demişdim, amma gördüm ki, bu sözün müştərisidir, getmir də belə baxır mənə. Yəni ki, dedim ki, yaxşı, görəmirsən ziyarət aşırı oxumağa, 40 gün, 40 gün. Özümə qərar verir ki, dinən ki, əssalamu aleyküm, ya Abdullah, səndən istəyirəm. Mən səndən istəyirəm ki, Allahdan istə mənə hal versin. Mən də qoşulum bunu oxuyanlara. 40 gün bunu elə görünə olur. Deyir, keçmişdi neçə vaxt, gəldim, dedim, o vaxt mənə soruşsun, necə oldu? Deyir, 40 yox, 4 gün çəkmədi. 4 gün. Dedim, ağa, mən sənə neynəmişəm, imam sənə dedim. Başqaları niyə eləyir mən? Mən neynəmişəm? Hür ki, sənə o qədər sənə qarşı xəyanət eləmişdi də, Allah rəhmət eləsinə hürrə. Deyərdim ki, işi cinayətdir də o vaxta qədər ki, tövbə elədi. Onu sən çəkdin qanadının altına və gətirdin, o yerə uzatdın. Mən ki, eləməmişəm bu şeyləri. Deyir, 4 gün çəkmədi ki, gördüm ki, qala bilmirəm onu ziyarət eləmədən. Ziyarət arşı oxumadan. Valla belə olur. Bəzi şey, sadə şeyləri o qədər qəlizləşdiririk, ilişib qalırıq. Nədən başla? İstəməkdən başla. Qiyamət günü görəcəksiniz ki, kim hara çatıbsa, soruşacaqsınız ki, necə çatdı bu? Allah bu necə çatdı? Deyəcək ki, bu bir müddət mənim qapıma gəlirdi. Əli boş idi, qəlbini gətirirdi ancaq. Ürəyini gətirirdi. Qəlbini gətirirdi. Deyir ki, mən istəyirəm. Bu istədi, verdim, istəmədim, vermədim. Məsələn. Qəlb bir ev kimidir ki, o istəklər orada tablolar asılır, divarda. Sən qəlbində bir ev kimi təsəvvür elə bir cürşəsində yazılsın, bir əbi əntə və ummi, ya bu Abdullah, ata-anam sənə fədə olsun, ya bu Abdullah. Bir cürşəsində Peyğəmbərin adı yazılsın, ona çatmaq arzusu, Həzrət Zəhraya layiqli övlad olmaq arzusu, Allaha yaxşı bəndə olmaq arzusu, qəşən-qəşən arzular. Arzular üzərində görürsən ki, həyat davam eləyir, cərəyan eləyir, insan inkişaf eləyir, böyüyür arzular əsasında. Bir dəfə Əllamə Təbətəbai deyir, dünya dərdi çəkdi, yazıq bir dəfə, bir dəfə. Bir dəfə dünya dərdi çəkdi, özü də borc içində idi. Fikirləşdi, dünya dərdi çəkdi, səhər qapı açıldı, bir Allah dostu idi, kim idi, gəldi, istəyimin hamısını verdi, dedi, nə vaxtdır biz sənə nəzərdən kənarda saxlamışdıq, cürəyvə saldım bu şeyi. Sənə ayıb deyil, o boyda kişisən, sən Əllamə Təbətəbaisən, gör nəyin dərdini çəkdi. Xəcalət çəkdim ki, bir dəqiqəyə həll olacaq şeylərdir. Allah deyir, bu mənim evimdir, nəcis eləmə də, əl-qəlbu haramullah, qəlb Allahın hərəmidir. Və lə tuskin haraməllah, qeyrəllah. Allahın evində ondan başqasını sakin eləməyin. Gənclikdə xüsusən cavanlar, cavanlarda biraz o maksimalizm var, yaxşı xüsusiyyətdir. Bura sərf eləyin maksimalizmi.
Qeyri real görünən şeylər istəyin. Demir ama mənasız xəyallar, yox, mənalı xəyallar. Xəyalların, xəyalpərəstliyin bir mənalısı da var. Bilirsiniz? O mənalı xəyalpərəstli çox yaxşı bir şeydir cavanlar için. 50 yaşında adam var, kişidir. Mən yavaş yavaş 50'ye gedirəm, özüm de inanmıram hələ. Hələ də deyirəm ki, mənim 50 yaşım olamaz. Elə bilirəm ki, elə dünənin uşağıyam, elə dünənin də uşağıyam. Hamımız dünənin uşağıyıq. Yenə deyirəm, həmişə mən deyirdim, indi get-gedə daha əmin oluram ki, sən demək yaş boş sözüymüş, nisbi anlayışıymış. İndi 18 yaşlı uşaqlar bizə baxır, deyir, bu yaşlı kişidir. Valla dünən sənin kimi qaçırdım küçədə mən də. Sən demək insan ruhən qocalmırmış, elə həmin adam. Ona görə 70 yaşlı adam deyir ki, mən nə yaşadım gələ. İndi başa düşürəm, əvvəl başa düşmürdüm. Doğrudan da nə yaşadı ki, nədir ki 70 il nədir? Heç bir şey deyil. 50, 60, 70 yaşı var, hələ də arzuları kiçik-kiçik, xırda-xırdadır. Bəzi axsaqqaldı göy, danışır, adam utanır ki, bunun arzusuna bax. Nələr fikirləşir. Hələ də nələrin həsrətini çəkir. Bir şeyləri vaxtında eləyib, indi eləyəmir, onların həsrətini çəkir. 70 yaşında, 80 yaşında. Həqiqətən də bu insan həyatın reallıqlarıdır. 70 yaşında olsan namid olma. Bilirsən ki, sabah bir iki gün dünyadan gözləsən, deyəsən ki, görəsən, zamanənin imamı gəlib mənim qəbrimin üstündə gözyaşı dökər. Bu da arzudur, 70 yaşda kişidir. Valla gəlib gözyaşı dökür, səndən artıq deyildilər, istəyirdilər sadəcə. Gəlirlər, ziyarət edirlər. Mənə nə olub ki, məsələn? Kim özü bacardı bəndə oldu Allah'a? Bütün onun qapısına gedən nə deməyib ki, biz heç nə eləmədik, 50 boşluq. Sən də 50 boşsan, o da 50 boşdur. O istəyirsən, istəmirsən. Salmandır, gəlir Salman olur necə. Yenə deyirəm, hələli san gəlir ki, baxır üzünə, adam heyrətlənir də, adam arzulayır. Bunu niçin danışıram, biz də arzulayaq. Arzulayaq, gəlir deyir, cənazəsini qoyurlar, deyib ki, dəymiyin, hardan hara gəlir, Həzrət Əli, nə boyda məsafəni, qısa necə gəlir, heç kəs bilmir. Salman Farsi vəfat eləyib, gəlir, deyir, kəfənini açır, baxır üzünə məhəbbətlə, deyir, xoş halva, ya Əbə Abdillah. Ya Əbə Abdillah künyəsi də Salmanın, xoş halva deyir. Deyir, xoş halva deyəndə, deyir, görürlər ki, təbəssüm elədi cənazə. Ya Əbu Zər deyir dünyadan köçəndə qızı idi, deyir ki, atam acından öldü. Peyğəmbər sahabəsi. Acından öldü deyir, heç nə tapmadığı yeməyə sürgün eləmişdilər. Deyir, getdi, dedi, get gör bir otdan zottan bir şey tapırsan, qızına dedi, ki, bir şey yiyim mən. O deyir, getdim, axtardım, gördüm, heç nə yoxdur orada. Ot filan yoxdur. Qaydanda gördüm ki, can verir. Tez başını aldım dizimin üstünə. Adam can verən halı məlum olaraq. Deyir, gözün açdı bir yerə baxdı, gör nəsə deyir. Deyir, mərhəba olsun dosta ki, ona ən çox ehtiyaclı olduğum vaxtda gəldi sorağıma. Ölüm mələyinə belədir. Ondan sonra deyir, güldü, təbəssüm elədi. Dedi ki, hidayət olmayıb o kəs ki, səni görəndə sevinməz. Bəs salam, bu iki cümləni dedi, kəlmə-i şəhadət gətirdi, dünyadan köçdü. Adamın ürəyinə belə istəyir, düşürdü ki, mən də belə ola bilərəm. Ölüm arzulamaq deyil, Allah ömür versin, çox yaşayın, amma axırı belə olsun da, sadəcə, hasansa bu axırı olacaq, yaxşı, 500 il yaşayın. Nə qədər istəyən yaşa, amma axırı belə olsun da, axırı belə bitsin. Bu arzular çox şeyə həll eləyir. Sözümü bitirirəm, Rəcəb ayının ilk cümə gecəsi Rəqaib gecəsi adlanır. Arzular gecəsidir. Onun bəzi adamlar deyir, alimlər deyir, adamlar deyir ki, onun o əməllərinin rəvayətləri zəifdir, sənədləri zəifdir. Qəbul edirik bəli, bəzi rəvayətlər var ki, orada sənədləri zəifdir. Amma belə bir qayda deyirlər bizə. Deyirlər ki, bir işi rəca qəstindən, rəca yəni ümid niyyəti ilə eləsən, Allah duada, ibadətdə sənəd yoxlamır. Məsələn deyim, mən oxudum ki, filan əmələ filan savab verilir. Sən demə bu hədisin sənədi zəif imiş. Amma əməl yaxşı əməldir, elə. Mən gedirəm onu eləyirəm, Allah deməyəcək, sənədi zəifdir, vermirəm. Deyirsən ki, axı burada sənəd zəif nədə yoxlayarlar. Rəvayət, hədislər var ki, məsələn o qaydalarda, orada olmaz da sənədi zəif, son əməl. Amma bir şey ki, duadır, ibadətdir, əməldir, onu
dini qayda kimi eləmirsən ki, bidət olar, dəqiq deyil axı sənədi. Amma bu ümidlə eləyirəm ki, Allah mənə burada yazılanları verər, bundan artığını da verər, Allah onu da verəcək. Bildiniz mi? Belə bir şeyini eləyə bilərsiniz. Yəni, ümid qəsdi ilə bu birinci üzümüzə gələn həftənin cümə gecəsini, indi o günü oruç tuta bilsəz çox yaxşıdır. Həm biri də, həm birinci cümə axşamıdır. Oruç da siz, onun bir namazı var, biraz uzundur. Qorxuram da deyəm, axır vaxtlar da belə şeylər demək də olmur cəmaata. Amma eləyə bilsəz o namazı qılın, bir saat da çəkir. Eləyə bilməsəz, ev yoxdur. İki rikət namaz qılın, deyim bu gecə. Deyiblər ki, arzu eləmək yaxşıdır. Yaxşı, tutaq ki, bunu səhv deyiblər. Amma mən arzu eləyirəm, cümə gecəsidir, Rəcəb ayının birinci cümə gecəsidir. Dua eləyəsiz, istəyəsiz, Allah verəcək, deməyəcək, yox, sənəd zəifdir. Deyəcək, arzulayır, pis iş görmür ki, bəndəsiz. Nəsə arzulayır, nəsə istəyir, Allah da verəcək. Mən çoxdandır, neçə illərdir, bu səhvkidə danışmırım. Əvvəllər çox olardı bizim belə söhbətlərimiz, xatırlayırsınız. Bir müddətdir biz daha çox təhlilli söhbətlər edirdik. Özüm dedim ki, cəmaat da bəlkə biraz yorular. Hərdən bu lazımdır. Mən özümü ne üçün bunu danışmıram? Yaş keçdikcə özümü əhli bilmirəm bu işlərin deyə. Çox əvvəlki kimi cavan olanda elə hər şeyi danışırsan, sonra biraz adam özünə hesabat verir, özünü layiq bilmir, məsuliyyət hiss edir, danışmır. Amma bu günləri qərara gəldim ki, hər halda bəlkə özümə də təsir eləyər. Allah eləməsin mən sizə ibrət olum. İbrət kimə deyirlər? Deyirlər ki, ibrət pis şeydir. Pis adamdır. İbrət deyir o adamlardan al ki, onlar pisdir. Onlar eləmədi, elədiyi şeylər sən eləmə. Amma heç olmasa bəlkə də bir sizə ibrət olum ki, bu neçə ildir danışır, əməl eləmir, amma biz əməl eləyək. İnşallah dua eləyin, hamımız əməl əhli olaq, hamımız bu işlərə əməl eləyək və bu arzuları eləyək. Ona görə də hesab elədim ki, bu iki ay ərzində elə o əvvəlki qaydada bir neçə dənə söhbətimiz olsun. Allah bu söhbətləri bizə təsir eləsin inşallah. Allahümme inna nəsəlükə və nəd'uk bismikəl azimil əzəm əl əzil əcəllil əkrəm və bil Hüseyni ya Allah, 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 ya Allah. İlahi əllərimizi naumid qaytarma. Amin deyən dilləri lal öldürmə. Bağışlamamış bizi bu dünyadan aparma. Şəri olan hacətlərimizi rəva elə. Hər kimin ürəyindən nə hacəti var, nə dərdi var, öz qüdrətlərindən hacətlərimizi rəva elə. Bütün xəstələrə, nəzərdə olan xəstələrə şifaya acil mərhəmət elə. Xüsusilə bu son günlərdə yolxanlar var bu xəstəliyə, onların hamısına tezliklə şifa mərhəmət elə. İlahi tezliklə bu xəstəliyi, bu bəlanı bütün bəşəriyyətdən, bizim millətimizdən, xalqımızdan uzaq elə. Tezliklə bütün məscidlərdə, ziyarətgahlarda, əvvəlki qaydada ibadət, ziyarət eləməyi bizə hamımıza nəsib elə. İmam Hüseyn əleyhissalamın dünyada ziyarətindən, qiyamətdə şəfaətindən bizi binəsib eləmə. Bizi bundan artıq bir-birimizə mehriban elə. Şəhidlərimizin ruhun bizə duası qərar ver. Bizi şəhidlərimizin şəfaətindən məhrum eləmə. Qazilərimizə, yaralı əsgər zabitlərimizə şifaya acil mərhəmət elə. Düşmənimizə bundan sonra fürsət vermə. İltiması dua eləyənlər, məndən dua istəyənlərin, hamısının hacətlərini rəva elə. Ömrümüzün axırınacan bizə halal, minnətsiz ruzu mərhəmət elə. Verdiyin neymətləri istədiyin yerə sərf eləməyi bizə qismət elə. İmam Zaman ağanın zuhurunu tez elə. Haqqı Muhammedin və aleyh və bil Fatihə məsələvat.